Gəncədə Xocalıdan olan məcburi köçkünlərin məskunlaşdığı yeni salınan qəsəbədə faciənin 28-ci ildönümü böyük izdihamla alınıb. Tədbirdə Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov, ziyalılar, ictimaiyyət nümayəndələri və yüzlərlə vətəndaş iştirak edib. İlk olaraq Azərbaycan Respublikasının dövlət himni səsləndirilib, daha sonra həlak olanların əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. 1992-ci il fevralın 25-dən 26-na keçən gecə Xocalıda həyata keçirilən soyqırım erməni vəhşiliyinin və amansızlığının ən bariz sübutu kimi qiymətləndirilib. Bugün artıq dünyanın bir çox ölkəsində Xocalı faciəsinin ermənilər tərəfindən azərbaycanlılara qarşı törədilən soyqırım aktı kimi qəbul olunduğu tədbir iştirakçılarının diqqətinə çatdırılıb. Xalqımızın başına gətirilən, bəşər tarixində misli görünməyən bu faciənin hər bir azərbaycanlının qan yaddaşından silinməyəcəyi ifadə olunub. Xocalı faciəsini sözlə ifadə etmək mümkün deyildir. O qarlı şaxtalı qış gecəsində yüzlərlə dinc sakin erməni quldurları tərəfindən vəhşicəsinə qətlə yetirildi. Sağ qalanlar şikəst oldular. Biz Xocalı sakinləri beynəlxalq təşkilatlardan Xocalıya ədalət istəyirik. Biz Xocalılar, möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin yürütdüyü uğurlu daxili və xarici siyasəti bəyənir və dəstəkləyirik. İnanırıq ki, bu uğurlu siyasət nəticəsində biz öz doğma torpaqlarımıza qayıdacağıq. Bu 28 il bizim ömrümüzə bir də belə hadisələr bizim ömrümüzə yazılmasın. O gün olsun ki, vətənimiz alınsın, torpağımız alınsın, Xocalı alınsın, bayramı Xocalıda keçirəsiniz. Gedib orada müsahibə götürəsiniz. Allah o günü qismət eləsin. O gecə ermənilər... Tədbirdə Gəncə Dövlət Dram Teatrının kollektivi tərəfindən Xocalıya həsr olunan şeirlər səsləndirilib, müxtəlif kompozisiyalar nümayiş etdirilib. Qoyma zaman olsun bu amansız qırğını. Elton Cabbarlı, Orxan Musaoğlu, Gəncə TV.